Bir ismal bəm, siz Facebook sosial şəbəkəsində əvvəllər həmişə Əli Həsənovu tənqid edirdiniz, onun mediyaya vurduğu zərbələr barədə, o hakimiyyətdə dəstədə olanda. Amma müəyyən zaman keçib, yenə də eyni tənqidləri yazırsınız. Ümumiyyətlə, sizin problem nə idi? Yəni, düşünürdünüz siz Əli Həsənovla bağlı problem, indi siz nə narahat edir mediyada? Çox sağ olun, çox gözəl sual verdiniz. Əslində, biz Əli Həsənovun vaxtında bir qrup jurnalist var ki, biz onu tənqid edirdik. Onlardan da biri mən idim, yəni öz haqqımı istəyirdim də, yəni istəyirdim ki, mediyada arsiyyəsizlik olmasın, hamı eyni qaydada, bütün mətbuat işçiləri eyni qaydada dolansın, eyni qaydada yaşasın. Çünki demokratik devlətdə yaşayırıq, media işçilərinə heç bir fərq qoyulmamalıdır. Və elə olur ki, bizə təhdidlər olurdu, hədələr olurdu, Əli Həsənovun trolları tərəfindən, Əli Həsənovun adamları tərəfindən təhdidlər olur ki, həbslər olacaq, seçin, filan, bəsməkan. Yəni, şükür Allah olsun ki, Allah sana prezidenti sana sağ olsun, Əli Həsənovu çıxartdılar işdən. Və Əli Həsənovu çıxardanda hamı sevindi. Nə dəyişdi? Hamı sevindi ki, şükür Allah, Azərbaycan mətbuatı qurtuldu da bu bəladan, bu zülümdən. Amma, valla, dəyişir heç bir şey olmadı. Heç nə dəyişmədi. Əslində, yenə eyni adamlardır, eyni insanlardır. Əli Həsənovun adamlardır, yenə həmən medianın ətrafında, agentliyin ətrafında dolaşırlar indi də. İndi onlara girmək istəyirlər. İndi də onlara girmək istəyirlər, yox, artıq giriblər. Onlara da pula, o media inkişaf agentliyi, Əhməd müəllim, o Əhməd müəllim təyin olunanda, valla, hamı, yəni, sevindi ki, cavan qadırdır, gənc qadırdır, gəlib, islahatda cüzdü gedəcək. Bunlar, mən demirəm, yəni, kimsə tutsunlar, kimsə həbs eləsinlər, kimsə çıxarsınlar işdən. Xeyr, bilirsiniz ki, media sahəsində nə qədər insanlar dolanır, nə qədər insanlar jurnalistlər evlərinə çörəyə aparır. Amma burada medianı sıxışdırmaq, burada Əli Həsənovun, orada media inkişaf agentliyinin pul ayırdığı insanlara baxsan, 2-3 adam dəyişilib orada. Elə insanlara pul ayırıblar ki, valla onların sahibim, Facebook səhifəmdə oxunan yazıları onların sahibinin girişindən çoxdur. Bəs nədir səbəb ki, onları belə... Səbəb odur ki, qardaş, bu bir elə bir bəladır, bir nə bilmək, nədirsə bu monopoliya deyəkmi, nə deyəkmi, bilinmir da. Yəni, Əli Həsənovun devrində danışanları həbs edirdilər. Danışan, kim danışırdılışsa... İndi pulu həbs... İndi amma, indi artıq həbs edir, heç kim vecin almırlar. Yəni, yardım... İndi belə bir şərtlər var, deyəsən, güzəşli kreditlər, mediaya dəstək üçün... Qardaş, onlar... Yəni, pullar ayrılırlar, amma deyəsən, sizə çatmır bir onları. Əz qardaş, onlar hamısı boş şeylərdir. Yox, hər halda maddi tərəfdən jurnalistləri bunu narahat edir də, niyə bizə bir kömək olmur bu təşkilatların, yaradılmış yeni qurumların? Bir tanımış media baronlarından biri, baron deyək də, yəni media rəhbərlərindən biri danışmışdı ki, media əslində, medianın bir sahəsi, marketing sahəsi. Medianın, bax, mənim saytımda maddi gəlir yoxdur da, yəni devlət tərəfindən heç bir pul ayrılmır. Amma mən bir nəfər adamla, iki nəfər adamla onların 5 min, 10 min, 50 min, 100 min ayırdığı saytlardan çox iş görürük biz. Şəhid ailələrin yanındayıq, bacardığımız qədər. Qazilərin yanındayıq. Mən dəfələrlə elan vermişəm. Problemli vətəndaşlar. Problemli vətəndaşların yanındayıq. Sual ona gətirək. Ümumiyyətlə, bu problemli vətəndaşlarla bağlı siz qurumlara məlumat verirsiniz, rəsmi açıqlamalar arası. Ən çox, belə deyək, yaxşı işləyən qurumların mətbuat xidmətləri və biz bunları necə ayırda edirsiniz? Ümumiyyətlə, sizin baxışa görə kim necə işləyir? İndi mən deyim də, qardaş. Ən, bax, bu günlərim ölkədə ən çox jurnalistlərə, insanlara reaksiya verən hüquq-mühafizə orqanlarının mətbuat xidmətləridir. Yəni, mən yenə danışacağım, deyəcələr ki, kiməsə yaltaqlanır, yanəsə. Yəni, bunu çox adam təsdiqləyər. İstəyir müxalifət jurnalisti, istəyir iqtidar jurnalisti, istəyir müstəqil jurnalisti. Mən nə iqtidar deyiləm, nə müxalifət. Yox, bir dənə sözü, hüquq-mühafizə orqanlarına bağlı deyirsiniz. Məsələn, dövlət təhlükəsizlik prokurorluq çox vaxt rəsmi açıqlama yaymaqla bu işi görür. Amma daxili işlər naziri siz deyən kimi. Bax, mən deyim də, istəyir daxili işlər naziri, istəyir dövlət təhlükəsizlik xidməti, istəyir respublika prokurorluq. Adı məsələn, bir vətəndaşın problemi olanda həmən devlət qurumunu tağ eləyirsən, dərhal reaksiya olunur. Reaksiya o demək deyil, orada çıxa hamıya bəyan eləyək ki, bax, mən buradayam, narahat olmayın, bax, vətəndaşın problemi götürdüm, sən yazmışsan, mən vətəndaşın problemini həll eləyəcəm. Amma problem bilirsiniz nədir, qardaş? Onların probleminə reaksiya verilir. Onların problemi müəyyən qədər həllin tapır.
Misal üçün, baxın, mən Facebook'da siz də izləyirsiniz, sosial şəbəkədə hamımız aktivitet, jurnalistik. Bu günlərim Daxili İşlər Nazirinin, evdə Şixanımı ilə savaşır, Eşad müəllimə yazır ki, Eşad müəllim, mən problem, Daxili İşlər Nazirinin mətbuat xidmətinin rəhbəri. Və yaxud nəsə bir problem olur. İndi, bax, bugünkü gündə, günahsız yerə mən deyirəm ki, heç kim həbs olunmur. Günah olmasa, gedib sən İrana işləməsən, başqa kəşfiyyat qurumuna, xarici devlətlərin kəşfiyyatına işləməsən, valla sənə heç kimi şey yoxdur. Sadəcə olaraq, hədə qorxu gəlməsən. Hədə qorxu gəlməsən, pul tələb eləb, gedib 15 min, 20 min pul kimdən tələb eləsən, mən nə də tələb eləsən, mən də kimdənsə şikayət eləyərəm də. Misal, bir sual sizə verim və səmimi cavabı istəyirəm. Bunu gəl etiraf edək ki, hər bir jurnalistik karyer arasında müəyyən qədər, belə deyək, hörmət mi deyək, bəxşiş mi deyək, indi hərə bir ad qoyur, hədiyə mi deyək, müəyyən pul müqabilində verilir. İndiyə qədər sizə bu jurnalist olduğunuza görə aldığınız ən böyük pul nə qədər olur? Valla, ən böyük aldığım pul heç mənə yadıma gəlmir. Qara yoldan yerdə, məsələn, bunu qoy cimbə xərcləyərsən, bu belə, hər kəsdə olur, yəni bunu gizlətməyək. Əziz qardaş, ümumiyyətlə, çalışdığım qədər, mən özüm çalışdığım qədər qara işlərdən uzaqam. Demirəm, hansısa bir saytdan götürərəm, istinaddan bir yazı qoyaram, filan bəs. Amma mənim özümdə fakt olmasa, ömür boyu yazı yazan deyiləm. Yox, söhbət yazıdan getmir, sualdır bu dəqiq deyim. Məsələn, jurnalistlərə müəyyən qədər fərqli yerlərdən, qurumlardan mı deyək, qeyri-rəsmi yerlərdən müəyyən qədər yardımlar olur. Sayt adı ilə, yoxsa jurnalistlərinizdə. Sizin özünüzdə indiyə qədər düşündüyü, soruşuram ki, saytınıza nə qədər indiyə qədər yardım olunur? Valla, heç bir, mənim saytım... Tam yəni pulsuz işləmişsiniz. Mənim saytım, xeyr, mənim dostlarım var ətrafımda, iş adamları var, millət vəkilləri var, müəyyən adamlar var, dostlar var ki... Dəstək olurlar. Dəstək olurlar, maddi, mənəvi dəstək olurlar. Amma sadəcə olaraq, mən ömür boyu kimsə gedib hansısa bir yazıya görə, hansısa bir müəyyən bir reçet yazıya görə kimsə gedib, misal üçün də, və yaxud fakt olmayalım, gedib kimsə, və yaxud fakt olsunlar. Fakt olsa belə, gedib kimsə məcbur eləmək ki, mənə bu qədər verməsə, mən səni biabır eləyəcəm, mənə videolarım var falan. Ümumiyyətlə, mən çalışmışam ki. Amma bunu eləyənlər var. Eləyənlər var və bugünkü gündə də Azərbaycanda hüquq mühafizə orqanları onlara kifayət qədər tədbirlər görürlər onlar haqqında. Bax, ümumiyyətlə, qardaş, təhsil naziri. Bax, təhsil nazirinə nə qədər tənqid yazsan, heç bir reaksiya yoxdur. Səhiyyə naziri. Sosial müdafiə naziri. Qardaş, nə qədər tənqid yazsan, vətəndaş şikayət yazsan, heç bir nəticə yoxdur. Heç bir baxan yoxdur. Heç elə bir qurum yoxdur. Başa düşürsən, qardaş? Belə olanda siz o xəbər necə tənzimləyirsiniz? Məsələn, qarşı tərəfin fikri yoxdur, bu tərəfdən də bu tərəfdə onları tənqid edir, yəni iddialar irəli sürür. Siz bunu normal işıqlandıra bilirsiniz, yəni... Qardaş, əslində bizim bir tərəfli olanda... Baxı, yeni qanuna görə bunlar biraz çətinləşir. Bax, gözəl vurulursan, bax, yeni qanun tətbiq olun. Bax, qarşı tərəfin mövqeyini mən dinləyə bilmirəm. Bugün təhsil naziri Emin Əmrullayevin qəbuluna düşmək olur və yaxud onu hansısa bir tədbirdə, haradasa görmək olur, söz demək olur, amma onun mətbuat xidmətinə, cəsarət müəllimə söz demək olur. Mən onu tapa bilmirəm, bax, telefon WhatsApp-ına yazıram, zəng edirəm, telefonu açmır. Mən kimi yüzlərlə, minlərlə jurnalist var. Konkret elədir ki, müəyyən məsələn qurumlar var. Məsələn, müəyyən dövlət qurumları var ki, onlara elə bir konkret tapşırıqlar ki, bu saytlar səndən açıqlama almasa başqasına vermə. Dəhtər elə şey olur. Cənab prezident deyir ki, media mənə dostumdur. Mətbuat mənə bircə işləsin. Mətbuat mənə dəstək olsun, kömək olsun, bilmədiyim şeyləri mənə göstərsin. Ola bilər, siz yaxşı dostluq eləmirsiniz. Yaxşı dostluq deyəndə, qardaş, valla, dostluğun yaxşı pisi olmur. Sadəcə olaraq, bax, misal üçün, Əli Həsənovun dövründə belə bir tendensiya var idi. Bir haradasa Əli Həsənovu tənqid edirdi, ona dərhal reaksiya verirdi. Çağırırdı, dinləyirdi adamı, deyirdi, nə istəyirsən, nə olub, nədir sənin fikrin. Amma indi o yoxdur, qardaş. O yoxdur. Bax, Şuşa səfəri oldu, ari seçiliyi oldu. Pul ayrılır, ari seçiliyi. Özlərdə deyilər ki, bizə nə vaxt müraciət eləmişsiniz? Güya onlar hamısı rəsmi müraciət olunub, hamısı bir-bir gəlib, agentliyin qapısını döyüblər ki, qardaş, bax, biz varıq, biz getməliyik. Xeyr, burada bir mənalı şəkildə siyahıdır. Qoyulub ora, bu jurnalistlərlə işləməlisiniz, bu jurnalistlərlə hərəkət eləməlisiniz. Amma əslində, valla, biz də bu devlətin nümayəndəsiyik, biz də Azərbaycanlıyıq, biz də Azərbaycan xalqı, bax, kökümüz türkdür, azəridir, yoxlasınlar, araşdırsınlar, biz də millətdənir. Amma niyə görə ari seçkiliyirlər, mənə çatmır.